Salam dostlar, bu günlər biz sizlə Viyana açılışı ilə bağlı söhbət eləyəcəyik. İki variantını sizlə analiz eləyəcəyim. Gəlin videoya baxaq. Ağlar Y4, rəqib isə Y5 gəlir. Viyana açılışının ikinci gedişi kimi atı C3-ə çıxmalıyıq. Əlbəttə ki, rəqib də öz atını F6 xanasına qoyur. Biz isə filimizi C4 xanasına qoymaqla rəqibin F7 xanasına təzyiq göstəririk. Rəqib bizim mərkəzdəki müdafiəsiz piyadamızı atla götürür. Biz isə C3 atı ilə rəqibin atını götürə bilərik. Ancaq burada əgər biz atla götürsək rəqibin atını, rəqib D5 eləyərək 2 qat zərbə eləyə bilər və 2 fiqurumuza birdən piyada ilə hücum eləyə bilər. Ona görə də biz həmin gedişi etməyəcəyik. Əlbəttə ki, burada biz şah verə bilərik, ancaq bu yanlış gedişdir. Bu olmuş oyundur. Viyana açılışı ilə bağlı mən sizə onun davam yolunu göstərəcəyəm. Burada ağlar F7 xanasında olan piyadasını fili ilə götürərək rəqibə şah verir. Şah əlbəttə ki, həmin fili götürür. Növbəti gedişdə isə biz rəqibin atını götürə bilərik. Ancaq burada ağlarla oynayan oyunçu böyük səhvlər eləyərək oyunda məğlub olmuşdu. Ancaq burada düzgün gediş etməklə ağlar qələbə qazana bilərdi. Növbəti gedişdə qaralar piyadanı D5 sürüşü etməklə bizim atımıza hücum etmişdi. Ağlar isə C3-dən şah vermişdi rəqib oyunçuya. Burada isə şah geriyə qayıtmamışdı, C8 xanasına qayıtmışdı. Burada isə biz atımızı piyadaya qurban veririk. Çünki burada mat var, rəqib ola bilsin ki, onu görməsin və biz imkan yaradırıq ki, piyada ilə bizim atımızı götürsün. Biz isə digər atımızı Y2 xanasına yerləşdiririk. Əgər burada dediyim kimi piyada ilə atı götürsə, vəzirlə B3 xanasından şah veririk. Rəqibin bir şansı var. Həmin matın qarşısını almağa filini qarşısına qoyur. Biz isə fili vuraraq yenə rəqibi mat eləyə bilərik. Ona görə də həmin gedişi etmir. Ağ filini əvvəlcə piyadanın arxasına qoyaraq matın qarşısını alır. Sonra yenə bizim atımıza təzyiq göstərir. Burada isə biz atımızı əlbəttə ki, qaçmalıyıq və C3 xanasına yerləşdiririk. Rəqib isə öz atını C6 xanasına çıxardır. Bizim isə növbəti gedişimiz A3 gedişidir. Bu A3 gedişi ondan ötürüdür ki, gələcək üçün rəqib əgər atını B4 sonra C2 xanasından bizə çəngəl eləyə bilər, topumuza hücum eləyə bilər. Ona görə biz əvvəlcədən A3 gedişi eləyərək həmin atının B4 xanasına gəlməyinə qarşısını alırıq. Bundan sonra rəqib qara filini də çıxaraq inkişafını tamamlayır. Biz isə qala qururuq. Burada qaraların vəziyyəti belə göründüyü kimi pis görünsə də, ancaq qaraların vəziyyəti yaxşıdır. Çünki fillər şah cinahına baxır. Qala qurması pozulsa da, burada qaralar düzgün gedişləri etməklə qalib gəlirlər. Belə ki, növbəti gedişdə qaralar H5 gedişi eləyərək bizim atımıza hücum etmək istəyir. Həmçində şah cinahına hücum eləyir. Gördüyünüz kimi həmin piyadanın da arxasında top vardır. Bizim növbəti gedişimiz H3 etməkdir. Düzdür, burada kompüter bizə həmin piyadanı götürmək tövsiyə edir. Ancaq həmin piyadanı atla biz götürməklə biz atımızı itirə bilərik. Ona görə həmin piyadanı biz atla götürmək şansımız yoxdur. Əlbəttə ki, rəqib vəzirini önə gələrək digər A8-dəki olan topunun önünü açır. Biz əgər həmin piyadanı atla götürsək, gördüyünüz kimi vəzirimiz həmin atı qoruyur, top arxasında olsa belə. Ancaq rəqib F8 etsə, biz artıq məcburuq ki, vəzirimizi çəkək və bundan sonra bizim atımız da artıq götürülür. Ona görə də biz həmin piyadanı atla götürə bilmirik və növbəti gedişdə artıq biz atımızı çəkməliyik. H1 xanasına yerləşdiririk. Çünki rəqibin piyadası artıq gəlsə, atımızın getməyə yeri olmayacaqdır. Ona görə də biz atımızı H1 xanasına yerləşdirərək müdafiədə saxlamağa çalışırıq. Bundan sonra rəqib F8 xanasına gələrək topunu bizim vəzirimizə hücum eləyir. Vəzirimiz əlbəttə ki, müdafiədən çəkilməməlidir. Ona görə də C3 xanasına gəlir. Və bu gedişdən sonra rəqib artıq bizim vəzirimizə hücum eləyir piyadası ilə. Biz artıq rəqibimizi passiv bir xanaya çəkirik. Artıq gördüyünüz kimi vəzir, H1-dəki atımız, F1-dəki top, həmçinin C1-dəki fil passiv vəziyyətdədir. Ancaq rəqibin filləri gördüyünüz kimi şah cinahına baxır, toplar şah cinahına baxır, piyadalar hər an şah cinahına hücum etməyə hazırdır və burada artıq qaralar taktiki cəhətdən öndədirlər. Düzdür, ağlar Viyana açılışından istifadə edərək ilkin 4-5 gedişdə düz gediş etsə də, sonrakı gedişlərdə ağların səhvləri çox oldu və buna görə də oyunu məğlub olurlar artıq. Vəzir artıq H2 xanasına keçəndən sonra və gördüyünüz kimi bu diaqonaldan vəzirə hər an fillə hücum etmək olar. Bunun üçün qaralar əvvəlcə piyadasını önə çəkirlər. Bundan sonra ağlar bilir ki, əgər rəqib filini D6 xanasına qoysa, vəzirinə hücum
hücum eləyəcək və vəzirə hücum etməyin qarşısını almaq üçün əlbəttə ki, məcburdur ki, piyadaları qabağa çəksin və bu da onu pis vəziyyətə sala bilər. Ona görə də ağlar məcburdur ki, D3 geriş etsin və qara filinin önünü açsın. Bundan sonra bildiyimiz kimi hücumu yenə davam etdirir qaralar və filini D6 xanasına qoyaraq vəzirə hücum eləyir. Ağlar isə həmin hücumun qarşısını almaqdan ötürü filini F4 xanasına yerləşdirir. Və burada qaraların gözəl bir gedişi olur. Belə ki, həmin fili topla vururlar. Ağlar isə həmin topu atla vurmağa məcburdur. Çünki növbəti gedişdə top çəkərək vəzirə birbaşa hücum olunacaqdır və qaralar isə burada gözəl gediş eləyirlər. Belə ki, piyadasını C5 sürüşü eləyərək, bağlamada olan ata hücum eləyərək rəqibin atını da artıq götürürlər. Bundan sonra artıq ağlar təslim olur. Burada mən sizə nəyi göstərmək istədim? Açılışla biz oynaya bilərik. Məsəl üçün 5-6 gedişə, açılışın düzgün gedişlərini, kitab gedişlərini eləyə bilərik. Ancaq növbəti gedişlərdə biz açılışın davam yollarını düzgün etməyəndə artıq bizim hansı açılışdan istifadə etməyimizdən asılı olmayaraq biz oyunu uduza bilərik. Ona görə də diqqətlə baxmaq lazımdır. Viyana açılışının ikinci variantı kimi əlbəttə ki, yenə Y4, Y5, at C3 xanasına çıxır. Rəqibin isə yenə atı F6 xanasına çıxır. Bizim isə növbəti gedişimiz əlbəttə ki, birinci variantda olduğu kimi filimizi C4 xanasına yerləşdiririk. Rəqibin isə fili Y7 xanasına qoyaraq artıq qala qurmaya hazırlaşmaq istəyir. Biz isə əlbəttə ki, F4 gedişi eləyirik. Bu Viyana açılışının növbəti davam yoludur. Çünki burada F şaquli zolağını ağlar açmaq istəyir. Bu şah gambitində olduğu kimi. Əlbəttə ki, rəqib həmin piyadanı vurmur. Çünki növbəti gedişdə biz piyadamızı D100 xanasına çəkərək həmin piyadanı götürə bilərik. Ona görə də rəqib bunu bildiyi üçün mərkəz piyadasını itirmək istəmir və D6 gedişi eləyir. Biz isə əlbəttə ki, D3 gedişi eləyərək rəqibi növbəti gedişdə F4 piyadanızı vurarsa da biz hazırıq ki, fillə həmin piyadanı vuraq və bundan sonra qaralar C6 gedişi eləyərək atını inkişaf elətdirir. Biz isə atımızı F3 xanasına yerləşdirərək növbəti gedişlərdə rəqibin H4 xanasından olan şah təhdidinin qarşısını alacağıq. Rəqib bizim piyadamızı götürür, biz isə fillə həmin piyadanı götürürük. Rəqib qala qurur, biz isə qala quraraq inkişafımızı tamamlayırıq və burada gördüyünüz kimi rəqib mərkəzə nəzarət edə bilməsə də biz mərkəzə tam nəzarət edirik. Fillərimiz və atlarımız aktiv durumdadır. Rəqib isə növbəti gedişdə bizim filimizə hücum eləyə bilər atı ilə və atını A5 xanasına yerləşdirə bilər. Biz isə əlbəttə ki, filimizi artıq heç bir yerə gedə bilmərik. Çünki əgər biz filimizi D5 xanasına yerləşdirsək, rəqib yenə piyada ilə hücum eləyəcəkdir və qaralar bilir ki, bizim ağ filimiz təhlükəli fildir. Ona görə atla istəyir ki, həmin fili götürsün. Biz isə filimizi B100 xanasına çəkirik. Əlbəttə ki, rəqib həmin fili götürür. Biz isə piyada ilə götürərək topumuzun önünü açırıq. Bundan sonra rəqib filini diaqonala yerləşdirə bilər və əlbəttə ki, B6 sürüşü eləyə bilər ki, filin növbəti gedişdə B7 xanasına qoysun. Ancaq bu yanlış gedişdir. Çünki əgər B7 xanasına rəqib filini yerləşdirsə, gördüyünüz kimi bu xanalara artıq hakim olmur və artıq biz həmin xanalardan rəqibə hücum eləyə bilərik. Burada isə biz həmin gedişi bildiyimiz üçün bilirik ki, fil B7 xanasına gələcək və rəqibin Y4 sürüşü eləyirlər. F5 və G4 xanasında olan zəifliyi biz istifadə eləyəcəyik. Ona görə də atımızı əvvəlcə D4 xanasına gəlirik. Rəqib filini B7 xanasına yerləşdirsə, əlbəttə ki, biz atımızı F5 xanasına yerləşdirərək gördüyünüz kimi rəqibin qala qurmasında iştirak edən 3 piyadanın mərkəz piyadasına atımızla təzyiq göstəririk. Və burada əlbəttə ki, biz müəyyən davam yollarından istifadə eləyə bilərik. Bu davam yollarını isə mən sizə növbəti videolarda açıqlayacağam. Hələ ki biz Viyana açılışının 2 açılış variantını sizinlə öyrəşdik. Burada ağlara üstünlük verir və biz burada düzgün gedişlər etməklə qalib gələ bilərik. İzlədiyiniz üçün sağ olun, minnətdaram. Təşəkkür edirəm hamınıza. Hansı açılışla bağlı marağınız varsa da rəy bölməsində yazarsınız. Minnətdaram.